Bəzən həyat bizə ölümün içindən verilir. Bəzən ölüm sənə yaşamağı öyrədir. Bəzi filmlər izlənir, bəziləri isə səni dəyişir. Ehtiyatlı olun. 73 nömrəli Aksafa Bakı sərnişin qatarı 4-cü platforma qəbul olunur. Ölümün verdiyi həyat. Qəlbinə toxunacaq bir hekayə. Bu sadəcə film deyil. Bu yaşamaqla ölmək arasında incə bir xəttdir. Bu hiss edəcəyin reallıqdır. Ata, çox yasan laləni keçə bilərəm? O de, anovu da keçərsən. Əgər bu hekayəni qaçırsan, sən nəyisə itirəcəksən. 9-un başlayan məşə qəbulda. Yalnız 7, 8 və 9 may tarixlərində Nizami Kino Mərkəzində yalnız xüsusi nümayişlə. Gecikmə, çünki bəzi həqiqətlər ikinci dəfə göstərilmir. Biletlər yalnız Legal Vot saytında. Bəzi hisslər gecikəni gözləmir. Orada ol, peşman olma.